Kısmet olar gelen defaya bir şirin çay daha hazırlar arkadaşım. O bankın nümayəndələriyle normal danıştın, yola saldın. İyiyam at həbibi doktu, insan nə təsifət ola, təpadoş ola, qardaş. Güclə yola salla məbul ola, çıxarda bilmirdim ki. Qəşəm, aferin, bax, indən belə bütün görüşlərə səni yollayacağım. Çok sən ki onlarla dil tapa bilmirsən, onları... Qardaş, bu 5 ay bundan əvvəl bu bankdan qələt elədik, uz aparatı götürdük. Daha bütün günü sırtıqcasına zəngilirlər, ha, insan padoş olmaz, ha, insan. O, nə qədər olur? Həkim, 5 ay yox, 3 ay bundan əvvəl. O padoş dediyiniz, bankın nümayəndələri bizik. Padoş? Başa düşmədim, para. Amma əlimizdə imzalanmış sənət var. 6 aya borcunuzu bağlamasanız gəlib aparacaq. Aynuru aparırsınız da, hə? Yox, uzi aparatını. Sağ olun. Uzi aparat... Gədək. Padoş.